rənglər tablosunda sözün nəfəsi. Xeyrxah əməli minnətsiz idi. Arzusu işıqlı, ürəyi dolu. Sənətə yeni ruh gətirsin deyə gəldi söz mülkünə sözün rəsulu. Bir şair kimi Tahirə Məğrurun səciyyəsi daha genişdir. O təkcə şəxsiyyətlərdən deyil, onun ən böyük şəxsiyyəti onun üçün vətən anlayışıdır. Çünki vətənpərvər şairdir. Ümid deyəndə də vətən düşünür. Torpaqdan yazanda da vətən düşünür. İnsanlardan yazanda da vətən düşünür. Bu baxımdan mən onun yaradıcılığını izləyirəm və hər yazdığı şeirin özünə məxsus səciyyəsini alqışlayıram. Mən onun xeyli xətrini çox istədiyim üçün biraz da belə onun üçün də biraz narahat olurdum ki, görək bu poemin necə alınacaq. Oxudum, doğrusu çox xoşuma gəldi. Nə barədə? Elbəki bir əsərdən bir işıq sanki yayılırdı. Bəlkə də böyük şairimizin ruhundan doğan bir şeydi. Müəllifin səmimiyyətindən irəli gəlirdi. Doğrudan da əsəri bəyəndim mən. Xoşumuza gəldi. O bizim mən özüm də Rəsul Rzadın da fondda, yəni Fikrət müəllimin müavininiyəm, müzakirə olunanda da yekdilliklə keçdi, əsər keçdi, bəyənildi, ona mükafata da layiq görüldü. Mənə həmişə 8-ci qardaş deyərdi, Tahirə xanımın 7 qardaşı var. Mən ona 8-ci qardaş sayılıram. Elə bu 8 qardaşın içində yaşadığına, böyüdüyünə görə də Tahirə xanıma biraz da özünü kişi kimi apardığına görə biz ona elə Tahirə qardaş deyirdi, əksəriyyət vaxtlar. Bu gün də Tahirə Məğrurun imza günüdür, xoş günüdür. Yəni bunun Tahirə xanımın 8-ci kitabının başına yığışmışıq, sözün işığına yığışmışıq. Allah Taala Tahirə bacımıza yaradıcılığında uğurlar versin. Arzudan arzu doğur. Bax, mən şeirləri yazanda fikirləşirdim ki, poema insan özündən asılı deyil ki, nə yazacaq, nə yazmayacaq.